Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 3 avqust saat 16 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz, lakin Şəki-Zaqatala zonasının bəzi ərazilərində zəif yağıntılı hava şəraiti qeydə alınır. Alınmış birbaşa külək təsvirlərinə əsasən Respublikanın qərb ərazilərində zəif şərq küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində Böyük Qafqazın cənub ətəklərində müşahidə olunan yağmurlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.